and Germany, please switch off your mobile. I'll show you example. And let me introduce Mr. Jens, media officer of German national team himself. He introduced everybody and will lead press conference. Thank you, Jens. Ja, hallo, herzlich willkommen. Wir begrüßen Sie hier zur Pressekonferenz. Wollte ich gerade sagen, dass wir im Deutschen bleiben können und dann eben konsekutiv übersetzen. Yani Alman dilinde bir söhbətimiz eləyə bilərik ki, və eyni zamanda da tərcümə də olacaq. Und die Hauptpersonen sind natürlich nicht wir, sondern das ist Sami Khedira zum einen. Herzlich willkommen, Sami. Und gleich die Bitte an dich um eine Einschätzung. Was denkst du, was kommt da morgen auf euch zu? Ihr habt ja jetzt eben erst gleich das Abschlusstraining. Aber worauf stellt ihr euch ein, um jetzt den nächsten Schritt in der WM-Qualifikation zu machen? Sual belədir ki, yəni, belə deyək, burada əsas figurlar biz deyirik. Əsas figur orada olan cavan oğlandır. Və ilk öncə istəyir ki, Sami Khediranın qarşıdan gələn oyundan bağlı təxminlərini eşitsin ki, görək, belə deyək, qarşıdan gələn oyunda onları nə gözləyirlər, nə gözləyirlər onlar oyundan. Ja, erstmal guten Tag. Wir stellen uns auf ein kompliziertes Spiel ein und auf ein Spiel, von dem wir von Anfang an 100% da sein müssen. Ich glaube, 2009 war ich schon mit dabei, da war es, glaube ich, 2-0. Es ist nicht ganz so einfach, hier zu spielen, aber es kommt auf uns drauf an, dass wir von Anfang an hochkonzentriert, seriös spielen und dann letztendlich den nächsten Sieg und einen souveränen Sieg einfahren und ein gutes Spiel abliefern. Das wird morgen entscheidend sein. Aber wir nehmen den Gegner definitiv ernst, wie wir jeden anderen Gegner auch ernst nehmen. Und dann hoffen wir, dass wir ein gutes Spiel abliefern können und ja, die Fans und Zuschauer hier auch trotz des Auswärtsspiels ein schönes Spiel sehen. Belə deyək, oyun bizim üçün vacib oyundur və bu oyunun əvvəlcədən itibarən 100% olan gücümüzü ortaya qoymalıyıq oyunda. Yadıma gəlir ki, axırıncı oyunda burada deyəsən 2-0 qalib getmişdik və axırıncı oyunda. Və ondan sonra belə deyək də, hər halda biz ciddi qəbul eləməyə rəqibi və ciddi də yanaşacaq oyuna, əlimizdən gələn yaxşını edəcəyik ki, buradan mümkün qədər 3 xalla evə qayıdaq. Beginnen wir gleich mit Ihren Fragen, Klaus Bergmann. Nimm das Mikro noch, Klaus. Ja, danke. Herr Khedira, die EM-Qualifikation war ja nicht so flüssig verlaufen. Da gab es immer wieder Rückschläge. Jetzt bei der WM-Qualifikation hat man einen ganz anderen Eindruck von der Mannschaft. Das, was Sie gesagt haben, dieses Seriöse, dieses immer Angehen. Was hat sich da verändert oder warum ist das jetzt wieder anders? Sual belədir ki, əvvəlki Avropa çempionatına seçmələr biraz problemlərlə başlamışdıq. Ancaq bu dünya çempionatına seçmələr, komanda necə deyərlər, çox yaxşı gedir hələlik, yaxşı başlayıblar. Nə hesab edirsiniz? Ötən dəfəki kvalifikasiya ilə bu kvalifikasiyanın arasında fərq nədədir ki, ötən dəfə biraz problemli idi, bu dəfə daha rahatdır. Nəticə baxımından. Ja, ich denke 2014 war das ein bisschen anderes Thema. Wir haben die Weltmeisterschaft gewonnen. Es gab drei Rücktritte von nicht ganz unwichtigen Spielern in unserem Team. Es gab die ein oder andere Verletzung und ich glaube auch, dass das Trainerteam auch das damals beschädigt hat, dass dann irgendwo so ein bisschen ja, eine Leere war und auch irgendwo ein Ding von nicht Zufriedenheit, aber klar, man hat einen großen Titel gewonnen und dann geht man sofort wieder ins Nächste über und man hat aber gemerkt, dass es einfach nicht geht, dass einfach auch 95% nicht reichen und ja, ich glaube, jetzt nach der Europameisterschaft, wo wir unser großes Ziel verfehlt haben im Halbfinale, spürt man wieder auch speziell durch die jungen Spieler, aber auch die Spieler, die schon länger dabei sind, dass hier ein ganz großer Hunger ist, dass man von Anfang an die Weltmeisterschaft ernst nimmt, nicht nur das Turnier an sich, sondern auch die Qualifikation und man merkt ja auch, wenn man von Anfang an alles gibt und auch wirklich den Gegner ernst nimmt und versucht, ihn auch dann zu bespielen und auch dann auf dem Platz niederzukämpfen, macht es viel mehr Spaß, als irgendwie so einen Sieg krampfhaft zu erzwingen. Und das hat uns der Bundestrainer, auch das Trainerteam so vermittelt. Das haben die Spieler so angenommen. Und da gibt es keinen anderen Weg, den haben wir von Anfang an so eingeschlagen. Und das wollen wir jetzt so bis zum Ende durchziehen. Und deswegen hoffe ich, dass wir morgen da weitermachen können, wo wir im letzten Halbjahr auch angefangen haben. Deməli, cavab belədir ki,
2014 yıldaki dünya çempiyonatından sonra yani belə deyək də bəzən elə olur ki bir çempiyonatdan sonra belə deyək hansısa qarşıdan gələn işə çox da tam köklənə bilmirsən amma hesab eləmirəm ki bu bizdə belə idi dünya çempiyonatından sonra sadəcə onu əlaqələndirirəm ki çempiyonatdan sonra komandanın heyətinə müəyyən oyunçular getdilər artıq yığma komanda qarşılarını başa vurdular ondan başqa bir çox vacib oyuncularımız Zədə ilə rastlaşdı və bütün bunların fonunda da 95% necə deyərlər əgər sən komanda olaraq rəqibə qarşı müqavimət göstərə bilirsənsə bu bəzən bəs eləməyə bilər deməli əksər vaxtı bəs eləməyə bilər və biz belə deyək də son turnirdə də qarşımıza qoyan məqsədə nail ola bilmədik sonda yəni titul qazana bilmədik amma indi qarşıdakı turnirə ən azından daha yaxşı hazırlaşmaq istəyirik ki bunun üçün təkcə turnirin özündə yüksək səviyyədə oynamaq yox o cümlədən turnirin təsnifat mərhələsində də gərək 100% enerji sərf eləyəsən ki istədiyinə nail olasan məşqçi bütün bunlarla bağlı belə deyək komanda ilə bağlı bizi yaxşı məlumatlandırıb sözsüz ki və ümidimiz odur ki sabahları əlimizdən gələn ən yaxşını eləyək və sonuçta necə deyərlər buradan yaxşı nəticə ilə evimizə gedə bilək Christian Kamp Herr Kedira, Sie waren jetzt gesundheitlich die ganze Zeit sehr gut drauf, keine größeren Probleme gehabt. Fühlen Sie sich im Moment so wohl wie vielleicht noch nie? Und wie sehen Sie Ihre Rolle mit Blick auf die WM im nächsten Jahr hier im Nationalteam? Sual buydu ki, yani son dövrlərdə, belə deyək də, sağlamlıq baxımından heç də həmişə ən yaxşı deyildi sizin üçün, bəzən zədələriniz olurdu. Ancaq indi geriyə qayıtmışsınız, yaxşı durumdasınız. İndidən sonra komandadakı rolunuzu necə görürsünüz? Ja, ich tue mir ein bisschen schwer damit zu sagen, das ist die beste Phase meiner Karriere. Ja, ich glaube, es gab auch andere Phasen, die richtig, richtig gut waren. Aber das Schöne ist, an einem Älterwerden, und ich werde jetzt 30 in 2 oder 3 Wochen, dass man sehr bewusst mit seinem Körper umgeht. Und das mache ich seit geraumer Zeit und ich fühle mich sehr, sehr wohl. Ich fühle mich topfit und gepaart mit der Erfahrung, wann man was zu tun hat. Es ist, glaube ich, momentan so, den habe ich den perfekten Weg momentan gefunden und den habe ich auch hier in der Mannschaft. Das kann ich immer wieder auf jeder Pressekonferenz oder bei jedem Mediengespräch wiederholen. Ich habe hier meinen Platz, in dem ich mich sehr, sehr wohl fühle. Eine sehr gute Kommunikation mit dem Trainerteam, auch in der Mannschaft, auf dem Platz. Und das möchte ich auch bis mindestens nächstes Jahr bei der Weltmeisterschaft fortführen. Belə deyək, mən sözüm yox, bu vaxta qədər də kariyerimdə bir çox yaxşı fazlar olub, amma hesab edirəm ki, bu dəqiqə ümumiyyətlə kariyerimin ən yaxşı fazasındayam. Belə deyək, təcrübə baxımından da bir xeyli təcrübə hesab oluna bilərəm, çünki belə deyək, bir neçə həftəyə artıq 30 yaşım bitəcək və sağlamlığım yerimdə olsun, təcrübəm varsa, özüm də işə məsuliyyətlə yanaşası olsam, belə deyək, fit və təcrübənin sonunda məsuliyyətli bir adam hesab edirəm, burada özünə yer eləyə bilər. Hesab edirəm ki, mən komandada ilə boş yerə döyüləm, harca özümə aid müəyyən bir yerim var və məşqçi korpusu ilə də, məşqçilərlə də, baş məşqçi ilə də söhbətlərdə münasibətlərindən görürəm ki, burada mənim üzərimə müəyyən bir rol düşür, yəni burada vacib olmayan bir oyuncu deyiləm. Claudio Cantonio, Süddeutsche Zeitung. Sammy, merken Sie an sich manchmal, dass es Sie so ganz persönlich doch manchmal in so Momenten irgendwie wurmt, dass Sie diesen großen Moment verpasst haben, 2014? Oder sind Sie eher ein Typ, der da komplett überhaupt nicht mehr nach hinten schaut? Erste Frage. Und zweite Frage, könnten Sie mal vergleichen, wie sich Ihre Rolle auf dem Rasen im Spiel verändert hat von Real zu Juve? Also zur ersten Frage, das ist erledigt. Wir sind Weltmeister und darüber bin ich sehr, sehr glücklich. Die Rolle von Real zu Juve, klar, verändert die sich ein Stück weit, weil es zwei komplett verschiedene Mannschaften sind, auch von ihrem Spielstil her. Und ich bin sehr froh, den Weg nach Italien gefunden zu haben, weil ich dadurch nochmal ein flexibler Spieler geworden bin, auch nochmal gerade im taktischen Bereich sehr, sehr viel lernen konnte und auch weiterhin lerne. Und das bringe ich jetzt auch mit ein. Und vielleicht habe ich bei Juve ein bisschen mehr Freiheiten auch mit nach vorne, ein bisschen torgefährlicher zu sein. Das sind so die grundlegenden Unterschiede, aber das sind beides
herausragende Mannschaften, die beide Clubs zu den Besten der Welt gehören, und aber mit einer komplett verschiedenen DNA, und ja, deswegen unterscheidet sich da so ein bisschen auch mein eigenes Spiel. Sual oydu ki, yəni karyeranızda müəyyən məqamlarda, müəyyən vacib momentlərdə, necə deyirlər, siz qıraqda qaldınız ki, müəyyən oyunlarda mı olsun, müəyyən turnirlərdə mi olsun ki, həllici mərhələdə biraz da ilə zadla bağlı deyək ki, nisbətən arxa plana keçdiniz. Ondan başqa da son dövrdə belə deyək, diqqət çəkicilərdən biri odur ki, siz Realdan Juventusa keçəndən sonra nə görürsünüz belə deyək də öz komandada, meydançadakı rolunuz nə qədər dəyişib? Sual da, cavab da o idi ki, sözsüz hər ikisi əla komandalardı, yəni o haqda uzun uzadı danışmağa dəyməz. Və onu təsdiq edə bilər ki, iki komandanın müqayisə eləyəsi olsaq, birinci Real ilə Juventusun arasında onun rolunda dəyişikliyi var. İlk öncə ona deyə bilər ki, ya çox tərəfli olmağınca deyərlər, artıq vərdiş eləyib, çox tərəfliyi öyrənib Juventusu gələndən sonra, bir də ki, taktiki baxımdan öyrəndiklərinin xeyli dərinləşdiyini qeyd edir ki, daha çox dərin taktiki savada davranışa yələndiyini öyrənib və bütün bunlar hamısı da bugünkü gündə komanda, istənilən komanda həyətində oynayan da millidə olsun, klubda olsun, onun ümumi davranışına kömək eləməyə bilməz. Yəni sözsüz bütün bunlar hamısına kömək eləyir. So, letzte Frage an den Sammy, Julia Büchler. Ja, meine Frage ist ganz banal, Sami Khedira. Können Sie vielleicht Ihre Eindrücke hier schildern vom Baku? Vielleicht auch die Unterschiede? Sie waren ja schon mal da. Und bleibt man in der deutschen Zeit oder wie sieht so die Vorbereitung aus auf dieses Spiel? Ja, ich war schon mal da. Ich glaube, es hat sich schon einiges getan. Im Gegensatz zu 2009. Ansonsten kann ich nicht viel über die Stadt erzählen. Heute Morgen waren einige Jungs in der Stadt, aber ich habe es bevorzugt, mich im Hotel pflegen zu lassen. Macht einen sehr schönen Eindruck. Aber wir sind ja hier, um Fußball zu spielen, um erfolgreich zu spielen. Deswegen kann ich relativ wenig über die Stadt oder über das Land sagen. Aber wir wurden auf jeden Fall sehr herzlich empfangen. So, siz əvvəl də burada olubsunuz, indi də buradasınız. Nə hesab edirsiniz? Yəni Bakı ilə bağlı təəssüratlarınız nə qədərdir? Nə qədər dəyişiklik görürsünüz ya görmürsünüz? 2009-la müqayisədə şəhərdə bir çox şeyin dəyişdiyini cavab olaraq Səmi dedi ki, ikinci sual da o idi ki, Azərbaycan vaxtında qalırsınız, Almaniya vaxtında qalırsınız, yoxsa necə? Bütün bunlara bağlı, yəni ki, burada Alman vaxtında qalmağa üstün tuturlar və deyir ki, komanda yoldaşlarım şəhəri gezməyə daha çox getdilər, amma mən özüm gedə bilmədim, çünki müəyyən qədər gedib özümə baxdırmalıydım da ki, yaxşı oynamaq üçün, uğurlu oynamaqdan ötürü biz bura gəlmişik, gəzmək nisbətən ikinci dərəcəlidir. Onun üçün də digərləri gəziblər, çox yaxşı şeylər danışdılar, amma özü gedə bilmədim. Und Ihre Uhr haben Sie die umgestellt oder nicht? Nein, nein, wir sind in der Ortszeit. Tezden soruşurlar, bəs həqiqətən vaxtı dəyişmisiniz, yoxsa Alman vaxtında qalmışsınız? Xeyr, Alman vaxtında qaldı. Ja, vielen Dank, Sami Khedira, und herzlich willkommen dem Bundestrainer. Wir machen einen fliegenden Wechsel an Joachim Löw. Die gleiche Eingangsfrage wie bei Sami Khedira, Yogi. Die Qualifikation geht weiter nach dem Freundschaftsspiel gegen England. Worauf wird es dann morgen ankommen? Was wird die Mannschaft hier in Baku erwarten? Und was wirst du der Mannschaft mit auf den Weg geben? Jetzt ist ja das erste Qualifikationsspiel seit einer längeren Zeit für uns das Ziel, oder die Vorgabe ist eigentlich auch, denke mal, klar definiert und klar besprochen. Wir haben gesagt, wir wollen jetzt zumindest bis Sommer mal diese Qualifikation ohne Punktverlust durchziehen, bis die Saison abgeschlossen ist. Mit dem Spiel im Juni gegen San Marino wollen wir auf jeden Fall das durchziehen. Deswegen heißt es für uns morgen, mit der Vorgabe ins Spiel zu gehen, 3 Punkte zu erzielen. Wir haben die Qualität, wir haben unsere Möglichkeiten hier. Wir wissen, dass das natürlich nicht so ganz einfach ist, weil die Umstände sind ja schon auch ein bisschen widrig gewesen. Lange Anreise, Zeitverschiebung und so weiter. Aber das soll für uns ja auch keine Ausrede sein. Ich bin überzeugt, wenn wir mit der richtigen Konzentration ins Spiel gehen, dass wir das Spiel auch gewinnen. İlk öncə Sami Khedira'ya təşəkkür edib yola saldı. Fikirlərinə görə və birbaşa çox da pas eləmədən Joachim Löw'ü xoş gəldin dedi ki, davam eləmək üçün. Və verilən ilk sual oydu ki,
İngilizlerle oynanılan yoldaşlık oyundan sonra gelmişsiniz bura. Ümumi fikriniz, görüşünüz neden ibarətdir? Cevap olarak odur ki, məqsəd aydındır. Bura gəliblər ki, üç xal kazansınlar. Və ümumi məqsəd olarak deyəsi olsaq, odur ki, yaya qədər xal itirməsin komanda, bütün oyunları üç xalla tamamlasın. San Marino ilə oyun var bundan sonra deyək ki, o cümlədən həmin oyunda da sağ xal ikisi sözsüz ki, burada qəbul olması deyil. Və belə deyək, sözüm yox, bir tərəfdən elə bir oyundan sonra həm o boyda uçuş vaxtı, üstə gəlirsən burada vaxt dəyişikliyi, hamısı nəzərə alınması faktorlardır, ancaq sabahki oyun üçün bütün bunlar hamısı bəhanə olmalı deyil. Es gab zuletzt den einen oder anderen Ausfall, die ein oder andere Vorsichtsmaßnahme. Wie ist der aktuelle Stand? Also gestern konnte Sami Khedira, Mario Gomez, Julian Draxler unter ganz normaler Belastung trainieren. Es gab überhaupt keine Probleme, auch jetzt einen Tag später nicht, nach der langen Reise, bis auf Mesut Özil, bei dem er jetzt ganz einfach noch das Abschlusstraining abwarten muss. Er hatte gestern Rückenprobleme und hat sich gestern Abend noch und heute Morgen behandeln lassen. Also jetzt soll er den Test machen, wenn wir nachher trainieren. Und dann müssen wir nach dem Spiel entscheiden. Alle anderen, die hier sind, die sind auf jeden Fall einsatzfähig. Fragezeichen hinter Mesut. İkinci sual oydu ki, hansısa deyək ki, olmayan oyuncular zədəlilər və belə deyək də, hansısa ehtiyatdan oynamağa şans verməyəcək, yəni meydan buraxmayacaq oyuncularla bağlı fikrini öyrənmək istədi. Qeydlədi oydu ki, Lövün sözsüz müəyyən qədər problemlə var idi, Xediranın özünün, Draxlerin, Gomez'in, ancaq ümumi onlarda vəziyyət yaxşı görsənir, yalnız Özildən başqa ki, o belə deyək ki onun oynayıb oynamasından bağlı hələ ki gözləmə mövqeyindədirlər. Dünən axşam da bugün səhər də özül müalicəyə gedib ancaq hələli baxmaq lazımdır ki sonuçta həqiqətən bütün bunlar hamısı onu oynaması üçün bəs eləyəcək yoxsa yox. Amma digərləri oynamağa hazırdırlar. Moritz Leikam für die Bild. Gegen England stand Ter Stegen im Tor. Wissen Sie schon, wer morgen im Tor stehen wird und wie ist das vielleicht dann auch mit Blick auf den Confed Cup? Da wird Manuel Neuer ja vielleicht dann auch fehlen. Also Richtung Confed Cup haben wir jetzt noch nicht gesprochen, was die Torhüter betrifft. Auch noch nicht, was morgen im Tor passiert, wer im Tor stehen wird. Ich habe heute Nachmittag kurz mit Andi gesprochen, habe gesagt, dass wir nach dem Abschlusstraining uns mal nochmals beraten. Der Spiel de Marc hat gegen England sehr, sehr gut gehalten, absolut. Aber auch die anderen beiden Torhüter dabei sind im Training in einer sehr guten Form. Also von daher werden wir heute Abend mal uns nochmal austauschen und dann Entscheidungen treffen nach dem Abschlusstraining. Sual oydu ki, belə deyək, axırıncı oyunda Ter Stegen qapıda durmuşdu. Və növbəti konfederasiyla Kubokunda ola bilsin ki, Mario Neuer oynayar ya oynamaz, amma hər halda onun yeri üçün bəlkə hər hansısa qapıcının oynaması ilə bağlı artıq qərarınızı vermişsiniz, yoxsa yox? Cavab oydu ki, hələlik heç bir şey həll olunmayıb, yəni ona qərar verilməyib. Ter Stegen İngilizlərlə oyunda çox yaxşı oynadı, ancaq digərləri də məşqlərdə çox yaxşı görsənilər. Hər üçü yaxşı formadadılar. Yalnız oyun öncəsi yekun məşqdə və məşqdən sonra oturub müzakirə edəcək məşqlər korpusu ilə ondan sonra artıq yekun qərara gələcək ki, sabahki oyunda qapıda kim dursun. Markus Bark. Markus Bark. The microphone is there. Can you switch? Bring it on the other side, please. Yeah. Herr Löw, der André Schürrle hat die meisten seiner Spiele als Einwechselspieler dann bestritten. In Dortmund kommt er derzeit auch über diese Rolle nicht heraus. Wie sehen Sie seine Situation und wie wird seine künftige Rolle in der Nationalmannschaft sein? Klar, seine Situation in Dortmund ist vielleicht für ihn, für uns vielleicht nicht ganz zufriedenstellend. Auf der anderen Seite habe ich diese Woche eigentlich auch wieder mal festgestellt, bei uns in dieser Woche, welche sehr, sehr guten Fähigkeiten der André Schürrle hat. Der hat wirklich auch, zumindest im Training war das zu sehen, einfach auch eine Dynamik, eine Torgefährlichkeit. Er war, weiß nicht, im Abschlusstraining am
am Dienstag und auch am Donnerstag früh beim Training. Wirklich auch sehr, sehr gut, sehr effizient im Training. Und er hat mir eigentlich auch einen körperlich sehr austrainierten, fitten Eindruck gemacht. Von daher weiß ich schon, und das ist auch vielleicht beim ein oder anderen Spieler so, auch bei Jo Kimmich oder vielleicht war es auch mal bei anderen Spielern in der Vergangenheit so, ich weiß schon, was manche eben auch für Möglichkeiten haben und bin eben auch dann bereit, wenn ich von den Fähigkeiten überzeugt bin, dass ich sie eben dann auch mal durch eine Situation führe, wo sie im Verein vielleicht auch ein paar Probleme eben auch haben oder nicht immer regelmäßig spielen. Aber beim André habe ich diese Woche eigentlich jetzt nicht festgestellt, dass er irgendwie den Kopf hängen lässt, dass er irgendwie deprimiert ist, sondern ganz im Gegenteil, er war hoch engagiert und top motiviert. Sual oydu André Schürrle, der geheirte, ama klubunda Dortmund'da çok da oyun prakası kazanabilmir, çok da oyun geçirmir ve onun buradaki durumuyla bağlı ne fikirleşir meşçi ve onun geleceğiyle bağlı ne fikirleşir. Cevap belə ki, sözsüz ki, Şürlənin klubunda oynamaması onlar için de heç de en yaxşı hal değil, tam razı düşəsi hal değil. Lakin belə deyək də, özünün burada göstərdikləri, yekun məşqi olsun, belə, zərbə məşqləri olsun, ondan başqa digər məşq formalarında da onu göstərdikləri, amma pozitiv düşünməyə əsas verir. Və nəinki Şürlə, digərlərində də elələri var ki, bu dəqiqə heyətdə klublarında heç də həmişə mütəmadi olaraq oynamırlar. Ancaq onları da daim nəzərə almaq lazım ki, yəni bura gəlib sonuçda, belə deyək də, mənə sınmasınlar. Kimikin özündə də necə deyərlər belədir ki, və digər oyuncularda da çəkmək mümkündür ki, klublarında heç də həmişə oynamırlar, amma burada ümumi bir necə deyərlər qəlibə salmaq mümkündür. Gələk, Yasov Lizer TV. Lövlü Almanya artıq 2 dəfə Bakıda Almanya ilə qarşılaşıb. Yəni, bu mərhələdəki Almanyanda yəni, oyunlarını yəni, məlum məsələdir ki, izləmişsiniz, yəni incələmişsiniz. Sizcə əvvəlki Azərbaycanla, indiki Azərbaycanı nə fərqləndirir? Yəni, əvvəlki oyunlara baxanda bugünkü oyun yəni, çətin keçəcək, yoxsa əvvəlkilərə nisbətən asan olacaq? Nationalmannschaft unter Jogi Löw ist schon hier gewesen. Zweimal und ein nächstes Mal sind sie noch da. Sie haben die Mannschaft oder die Mannschaften in verschiedenen Jahren verglichen. Wie sehen Sie Unterschiede? Wie hat sich die Mannschaft in diesen letzten Jahren entwickelt im Vergleich zu den vorherigen Spielen? Auf die Mannschaft trifft eigentlich das Gleiche zu wie auf das Land. Also wenn man hier ankommt, dann sieht man schon auch ein unglaublicher Wachstum und eine Entwicklung im Vergleich zu 2009. Und dementsprechend, glaube ich, hat natürlich der Sport insgesamt hier einen Boom erlebt. Und auch die Nationalmannschaft von Aserbaidschan hat sich fußballerisch und auch taktisch weiterentwickelt. Die ersten drei Spiele waren alle, haben sie zu Null gespielt. Sie haben gegen Norwegen gewonnen, in Tschechien gegen eine sehr gute Mannschaft in Europa 0-0 gespielt. Also das sagt schon auch sehr viel aus. Sie verstehen natürlich gut zu verteidigen. Sie sind mittlerweile sehr gut organisiert, körperlich robust. Aber sie verstehen eben auch gut nach vorne zu spielen, sind natürlich auch hoch motiviert, gerade gegen Deutschland. Aber ich sehe auf jeden Fall eine ganz andere Mannschaft als noch 2009 oder ich glaube 2011. Also hier hat sich an der Basis und in der Ausbildung schon auch einiges zum Positiven verändert. Sual da sualı səsləndirdi. Cavab odur ki, ümumiyyətlə deyə bilərik ki, komanda haqqında deyəcəyimiz bütün ölkəyə də şamil edə bilərik ki, həm ölkədə görsən ki, 2009-2011-ci illərlə müqayisədə böyük boom, deyərlər, böyük bir irəliləyiş hiss olunur, açıq aydın. Digər tərəfdən də komandaya bütün söhbəti getirəsi olsa elədir ki, oyun baxımından da komanda son dövrlərdə bir xeyli artırıb. Taktiki baxımdan mı olsun deyək ki, ümumiyyətlə komandanın oyuncularının oyun bacarığı mı olsun deyə bu baxımdan da irəliləyiş göz qabağındadır. Digər tərəfdə də son oyunlardakı nəticələr də bütün dediklərimi təsdiq edir ki, ən azından Norveçə qalib gəlirsənsə, Çexlərlə kimi belə böyük, güclü komandaya qarşı heç oynayırsansa, 0-0 edirsənsə,
deyək ki, burada artıq əməli başlı irəliləyişdən biz danışa bilərik. Ümumi qeyd edə bilərik ki, komanda müdafiə olunmağı bacarır. Fiziki baxımdan daha möhkəm, necə deyirlər, komanda olub artıq son illərlə müqayisədə, ötən dəfəkilərlə müqayisədə və tam ümumiləşdirəsi olsa deyə bilərəm ki, 2009 və 2011-ci ildəki qarşılaşmalarla müqayisədə bugünkü də komandanı çox pozitiv görürəm inkişaf baxımından. Klaus Bergmann. Herr Löw, Sie haben Antonio Rüdiger gleich mal wieder spielen lassen nach seiner Rückkehr zur Nationalmannschaft. Wie planen Sie denn für morgen? Hatten Sie Höfe das einfach mal eine Pause geben, weil er viel bei Schalke gespielt hat? Wird er morgen wieder spielen? Nee, Hövedes wird morgen von Beginn weg spielen neben Mats Hummels. Das war von mir so geplant. Benny Hövedes hatte ja in den vergangenen Wochen und Monaten wirklich auch wahnsinnig viele Spiele, hat fast jedes Spiel gemacht auf Schalke. Von daher war die Pause und diese Woche einfach mal auch sinnvoll für ihn. Toni hatte ich schon länger nicht mehr gesehen und war schon eben ja auch nicht mehr bei uns seit der EM 2016. Aber meine Planung war schon auch so auf den Sonntag ausgerichtet, dass Benny Hövedes dann eben auch wieder die andere Innenverteidigerposition morgen einnimmt. Sual oydu ki, uzun müddətdir oynamağa çağrılmayan Antonio Rüdiger'i ilk dəfə çağıranda elə necə deyirlər, oyuna bıraxdınız, oynatdınız başlanğıcdan etibarən. Bəs sabahla bağlı planlarınız nə yerdədir? Onu oynatmağa fikirləşəcək yoxsa bəlkə Benedikt Hövedes'i? Cavab eləyir ki, yəni əvvəlcədən planlaşdırılmışdı ki, ilk oyunda Rüdiger'i görsün və sabahki oyunda yəqin ki, Mats Hummels'in yanında oynayacaq Benedikt Hövedes sabahki oyunda. Oliver Hartmann. Herr Löw, können Sie schon sagen, wer morgen die Mannschaft als Kapitän aufs Feld führen wird? Sami Khedira. Was zeichnet ihn aus in diesem Amt? Leader-Typ. Vorbild an Einstellungen, gute Kommunikator, Siegermentalität, Professionalismus, das ist Sami Khedira. Sual oydu ki, sabahki oyuna kapitanı kim olaraq müəyyənləşdirmişsiniz? Cavab oydu ki, Sami Khedira sabahları komandana kapitan kimi çıxardacaq meydançıya. Bunun səbəb olaraq nəyə soruşdular, nəyə görə Khediranı seçibsiniz? Səbəb oydu ki, Lövün dediyinə görə Khedira liderdir, örnək bir oyuncudur, işə yanaşması yüksək səviyyədədir, qalib ruhuna sahibdir və tam peşəkar, professional necə deyilə işə yanaşması onu lider seçilməsinə əsas verir, kapitan seçilməsinə. Mən suala bir başa almanca vermək istəyirəm. Erstmal herzlich willkommen, Azerbaycan, Herr Löw. Ich habe gehört, Sie haben aktuelle Schwierigkeiten in deutschen Nationalmannschaft Spieler zu finden, weil interessieren mehr mit den Clubmannschaften, also die zeigen nicht so viel Interesse mit den Nationalmannschaften oder die haben keine Lust. Was denken Sie darüber? Ist das also realistisch oder? Entschuldigung. Also was so wie mein Eindruck jetzt ist bei unserem Kader irgendwie, dass sie sich schon auch sehr freuen, wenn sie zur Nationalmannschaft kommen. Ich merke es manchmal bei Absagen, dass die Spieler schon auch enttäuscht sind. Nationalmannschaft ist, denke ich, für die Spieler schon auch noch das Nonplusultra, wenn sie sich eben auch mit der Nationalmannschaft für ein Turnier qualifizieren, EM oder WM. Klar, die Spieler sind bei den Vereinen ja angestellt, haben dort wichtige Aufgaben zu bewältigen. Aber über Jahre hinweg stelle ich das fest, Spieler kommen gerne zur Nationalmannschaft, sind gerne Nationalspieler. Das muss ja auch das Ziel von jedem einzelnen Spieler sein. Okay. So, belədir ki, eşitdiyimə görə son dövrlə biraz çətinlik çəkirsiniz, çünki bəzi oyuncular milli komandada oynamağa o qədər isti baxmırlar, yanaşmırlar, necə deyərlər. Yəni, belə deyək də, bəzi oyuncular üçün milli komanda ikinci dərəcəli, necə deyərlər, ikinci plana keçib. Ona cavab olaraq dedik ki, mənim təəssüratım odur ki, milli komandaya gələn oyuncular həmişə sevinə-sevinə gəlirlər. Ola bilsin ki, hansısa oyuncuların, deyək ki, klubla bağlı vacib, hansısa məsələlərlə üzbə-üzdülər, hansısa vacib aktual durumda, deyək ki,
hansısa müəyyən baxımdan klubda daha çox canfəşanlıq göstərməyə məcburdular. Ancaq belə deyək də, milli komanda istənilən bir oyunçu üçün non plus ultradır. Yəni bundan yuxarı səviyyə yoxdur necə deyirlər və nə qədər klubda əsas işləri olsa da bizim uşaqlar hesab edirəm ki, klubdan milli komandaya gələndə canla başla gəlirlər və hətta qıraqda qalan nisbətən biraz xətirlərinə deyir ki, mən niyə bura düşməmişəm. Ümumi götürəndə milli komanda hesab edirəm ki, uşaqlar üçün sevinə-sevinə gələcəkləri bir yerdir. Last question, Marco Mara. The mic. No. Ja, frag. Nee, er wird schon auch von Beginn weg stürmen. Klar. Ihn brauchen wir schon so als Binder für die Abwehrspieler im 16er. Wir werden ja auch morgen, so denke ich, zu einigen Möglichkeiten kommen und dann ist sein Torabschluss schon gut. Die letzten Spiele in Wolfsburg hat er eigentlich auch immer getroffen, von daher beginnt Mario. Sual oldu ki, Mario Gomez sizincə deyirlər, fitdir, formadadır bu dəqiqə. Nə fikirləşir Joachim Löw? Mario Gomez ilə oyunu başlamağa, onu oynatmağa yoxsa digər taktiki variantları götür-qoy eləyəcək. Löwün də cavabı odur ki, Gomez son oyunlarda yaxşı təsir bağışlayıb, qollar vurub bir çox və sabahki rəqiblə oyunda qabaqda Gomez tipli bir oyuncunun olması daha çox xeyir verərdi. Onun üçün də sabahları Gomez oyunu əvvəldən etibarən başlayacaq. Okay, the very last question, very short, please. Yeah? You. Okay. Hazırda aktivində 7 xal olan Azərbaycan yığması ümumiyyətlə qrupda ikincilik şansını necə dəyərləndirir Joachim Löw? Azərbaycan Jüngsa Mannschaft hat derzeit 7 Punkte auf dem Konto. Wie schätzen Sie die Chancen von Aserbaidschan für eine Qualifikation für die WM? 7 Punkte sind mal zumindest eine gute Ausgangsposition nach 4 Spielen, klar. Es wird natürlich für Aserbaidschan auch abhängen davon, wie sie dann gegen Tschechien oder glaube ich auch gegen Nordirland zu Hause dann dementsprechend auch spielen und welches Ergebnis sie da erzielen. Aber im Moment stehen sie eigentlich auch gut da und können sich sicherlich Chancen ausrechnen auf Platz 2. Yəni belə deyək də, ümumi götürəsə olsa 4 oyundan 7 xal yaxşı bir başlanğıc vəziyyətdir. İndidən götürəsə olsaq, yəqin ki, bir çox şeylər Çexiya ilə və yaxud da İrlandiya ilə oyunlarda öz həllini tapacaq. Əgər oyunlardan necə deyək, lazım olan xalları toplayasa olsa, niyə də ikinci yeri tutmaq mümkün olmasın? Yəni nəzəri baxımından şans var. Amma dediyim kimi qarşıdakı xüsusilə o 2 oyundan olan nəticələr öz-özlüyünü göstərəcək. So thank you very much. We have to come to the end because the training session starts immediately. Thank you very much. Training. Maç başlayır. Onun için de yekunlaştırırız. Teşekkür ederim. Ladies and gentlemen, journalists on the tribune will have 15 minutes open training session. Journalists on the tribune and photo and telejournalists on the field. Please.